Son 4 ildə Sumqayıt büsbütün dəyişilərək gözəlliklər şəhərinə çevrilib. Şəhərdə bir sıra iri layihələr həyata keçirilir. Yollara yüksək keyfiyyətli asfaltlar çəkilir. Sakinlərin ictimai nəqliyyatlardan rahat istifadə etmələri üçün 206 ədəd müasir tipli kondisionerlər də həmçinin əlillər üçün nəzərdə tutulan panduslara təchiz edilən avtobuslar gətirilib. Yeni gətirilən avtobuslar mütəmadi olaraq nəzarətdə saxlanılır. Sumqayıt Nəqliyyat MMC-nin əməkdaşları müxtəlif küçə və prospektlərdə avtobusların təmizliyini nəzərdən keçirirlər. Vurğulayaq ki, bu cür yoxlamalarda məqsəd ictimai nəqliyyatda sürücü və sərnişin məsuliyyətini artırmaq, qayda qanununa riayət etmək və bununla da daha rahat və təhlükəsiz sərnişin daşımaya nail olmaq, digər mövcud problemləri aradan qaldırmaqdır. Sürücülərə yollarda diqqətli olmaq, dayanacaqlardan dayanacağa saxlamaq, təhlükəsizlik kəmərlərindən istifadə etmək, sükan arxasında telefonla danışmamaq tövsiyə olunub. Elvin Qudratov, Cəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.